zəlzələ zamanı nə etməli, telefondan necə istifadə etməli, bu barədə növbəti sujetimizdə Qasım məlumat verəcək. Türkiyədə baş verən güclü seismik hadisələrdən sonra insanları təbii fəlakət zamanı nə etmək lazımdır sualı düşündürməyə başlayıb. Texnologiyanın bu qədər inkişaf etdiyi dövrdə insanlar zəlzələ, sürüşmə və digər təbii fəlakətlərdən necə sığortalana bilər? Bu hallardan əvvəlcədən xəbər tutmaq mümkündürmü? Son günlər sosial şəbəkələrin Azərbaycan segmentində mobil telefonlarda zəlzələni əvvəlcədən müəyyən edən funksiyanın olması ilə bağlı məlumatlar yayılıb. Telefonların daxilində akselerometr sensor var. Bu indi iPhone'larda yoxdur, amma Android cihazların bir çoxunda yəni bu sensor var. Və bu sensorun sayəsində bilmək olur ki, telefonda titrəşim varmı, yoxmu? Və eyni anda deyək ki, biz episentrə yaxınıq, zəlzələ olduğu anda episentr ətrafında nə qədər telefonlar varsa, təbii ki, bunlar hamısı silkələnəcək. Və eyni anda bunlar silkələndiyinə görə serverə məlumat gedir ki, zəlzələyə oxşar bir hadisə var. Çünki 100 min dənə telefon eyni anda silkələnir. Və təxminən düşünülür ki, bunun maqnitudası məsələn 7.5-dir. Dərhal saniyələr içində siqnal ötürülür həmin əraziyə yaxın digər bütün telefonlara ki, ehtiyatlı olun, zəlzələ olma təhlükəsi var. Hələ ki, bu təhlükə haqda əvvəlcədən xəbər ötürə bilən texnologiya yoxdur. Təbiətin arzu edilməz hadisəsi hələ ki, gizli boğça olaraq qalır. Türkiyədə baş verən zəlzələ nəticəsində dağıntılar altında qalan bir sıra vətəndaşlar öz sosial şəbəkə hesablarında paylaşım edərək kömək istəyirlər. Qılan bir binamız var. Lütfən yardım edin. Tövsiyə olunur ki, zəlzələ vaxtı telefonlardan səmərəli istifadə edilsin. Yəni, yalnız həyat və sağlamlıq üçün vacib olan formada istifadə edilsin. Bu həm enerji qənaətinə görədir ki, lazım olan məqamda kömək çağırmaq imkanı olsun. Hətta şəbəkə tutmasa belə bilirsiniz ki, 112 qaynar telefon xəttinə müraciət eləmək olur. Zəlzələ baş verən zaman telefondan səmərəli istifadə etmək üçün telefonunuzun enerjisinin hər zaman dolu olması əsas şərtlərdən biridir. Seismik hadisələrdən əvvəlcədən xəbər tutmaq mümkün olmadığından mütəxəssislər buna hər zaman hazır olmağı tövsiyə edirlər.